Süratli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mevzu sudur. Mevzu üzerine nezerden geçirileceği alt başlıkları ekranda görürsünüz. İlk önce molekül kuruluşuyla başlamak isterdim. Su molekülü bildiğiniz gibi böyle bir formula maliktir. H2O. Ve bilirsiniz ki xətti kuruluşlu değil, bucaq kuruluşuna maliktir. Bir müstəfi bucağı vardır. Yani hidrogenler ve oksigen eyni müstəfi üzerinde yerleşir. Müstəfi bucağına maliktir. Ve biz daha dərinə gedib bu kuruluşun biraz daha detallarına bakacağız indi. Burada bilməlisiniz ki, aradaki bucaq 104.4 veya 104.5, mesela bizim kitablarda 104.5 yazılır, derece olarak kıymetlendirilir. Ve bu bucağ burada belə əmələ gəlir. Burada görürsünüz tetraedrik formada dərsində. Sadəcə oksigenin digər orbitalları dolu olduğu üçün. Orada oksigenin arxa tərəfdəki dolmuş orbitalı var. Və bunları burada da görə bilirsiniz siz. Ona görə də oksigen və hidrogenlərdən ibarət olan bucaq 104.5 dərəcəlik bir bucaq olur. Və bu oksigenin arxa hissəsində, yəni molekulun arxa hissəsində deyək, yerləşən 2 ədəd elektron cütü haqqında biz oksigenin quruluşunda danışmışdıq. Orada yadınıza gəlirsə biz oksigenin elektron formulunu göstərəndə qeyd etdik ki, oksigendə 2 ədəd tək elektron, xarici elektron təbəqəsindən aşağı təbii ki, 2 ədəd də cüt elektron var. İndi isə bizim su molekulu misalında həmin tək elektronlar oksigenin hidrogenlərlə örtülmüşdülər, cüt elektronlar isə örtülməmişdilər və onlar bu şəkildə burada qalıblar. Ona görə də bax bu şəkildə bir tetraedrik struktur əmələ gəlir. Lakin molekul formuluna gəldiyimiz zaman biz burada tetraedrik demirik. Biz burada sadəcə bucaq quruluşlu bir molekula sahib olduğunu qeyd edirik. İndi isə gəlin təbiətdə tapılmasından danışaq. Bilirsiniz ki, su atmosferdə, hidrosferdə, biosferdə ümumiyyətlə hər yer kürəsinin hər hissəsində su mövcuddur. Yer qabığında qeyd eləyək ki, və burada bilməlisiniz ki, su dövranı dediyimiz, hansı ki həyat bilgisi kitablarından siz bunu öyrənirsiniz. Bax bu həmin o su dövranıdır. Burada bilirsiniz dəniz və okeanlardan su buxarlanır, buludlara keçir, buludlardan gəlir, quru ərazilərinə qar və ya yağış şəklində yağır. Qar sonradan təkrar əriyir su hövzələrinə, qarışır su hövzələri də təzədən buxarlanma nəticəsində suyun geriyə qayıtması müşahidə olunur və ya açıq su hövzəsidirsə, təbii ki həmin açıq su hövzələrindən dəniz və okeanlara suyun keçiddə müşahidə olunur və qeyd eləyək ki, həmçinin yeraltı yollarla da suyun qapalı su hövzələrindən açıq su hövzələrinə keçməsi müşahidə oluna bilir. Və burada bitkilərin də xüsusi rolu var. Bitkilər də bilirsiniz ki, suyu torpaqdan götürür və onu buxarlandırırlar. Buludların əmələ gəlməsində də müəyyən qədər bitki örtüyünün də xeyli rolu var. Və həmçinin yağışlar təkcə quru ərazisində yox, həmçinin su ərazisində də yağır. Bütün bunlar sadə məlumatlardır, su dövranıdır və qeyd etdik, bitdi. İndi isə suyun təmizlənməsindən danışaq. Düşünürəm ki, bu bir qədər ciddi məsələdir. Burada gördüyünüz kimi suyun təmizlənməsi sxemi verilib və qeyd olunmalıdır ki, suyun hansı məqsədlə istifadə olunması onun təmizlənmə dərəcəsində müəyyən edilir. Əgər su məişətdə istifadə olunacaqsa, təsərrüfatda istifadə olunana nisbətən daha çox təmizlənir və ya o hansısa bir laboratoriya təcrübələrində istifadə olunacaqsa və ya hansısa bir tibbi preparatların həllidisi olacaqsa, təbii ki, o daha çox təmizlənir. Yəni, adi krant suyundan qat-qat daha təmiz olur. Gəlin başlayaq. Buradan təbii su hövzələrindən götürülən xam su əvvəlcə süzmə prosesinə uğradılır. Süzmə prosesindən sonra o çökdürücülərin təsirinə məruz qoyulur və içərisindəki çökə bilən maddələrin çökməsi təmin olunur. Və burada çökdürmə prosesini görürsünüz. Çökdürmədən sonra süzməyə uğradılır. Süzmə mərhələli şəkildə baş verir. Karbon, qum və çınqıldan ibarət mərhələli bir süzmə prosesi tətbiq olunur. Və süzmədən sonra pH tənzimləmə prosesinə uğradılır. Çünki bilirsiniz, yəni pH vacibdir. Çünki bəzi su hövzələrindən götürülən suyun pH-ı bilirsiniz artıq ola bilir və bu da mexaniki hissələrə zərər vurur və həmçinin korroziya əleyhinə vasitələr suya əlavə olunur və ondan sonra su xlorlaşdırılır. Xlorlaşmadan sonra isə evlərimizə gəlir. Və bu proses qeyd eləyək ki, hər zaman eyni cür aparılmır. Məsələn, başqa ölkələrdə bu prosesin bəzi hissələrində başqa dəyişikliklər
gedir. Başqa müəssisələrdə təbii ki qeyd eləyək bunu. Və ümumi olaraq, yəni suyun təmizlənmə prosesi gördüyünüz kimi belə baş verməlidir. Burada təbii ki videonu saxlayıb aşağıdakı detalları da özünüz oxuya bilərsiniz. Mən videonun vaxtından aparmaq istəmirəm bunu. İndi isə gəlin fiziki xassələrindən danışaq. Su bildiyiniz kimi rəngsiz, iyisiz, dadsız, maya halında olan bir maddədir. Su haqqında bilinməli olan vacib məqamlar ərimə və qaynama temperaturlarının sinfinin digər hidrogenli binar birləşmələrindən yüksək olmasıdır. Məsələn, biz keçən dəfə keçən videomuzda halogen yerlərdən danışanda dedik ki, hidrogenli birləşmələr H2O deyil təkcə. Məsələn, orada H2S var, H2SLM var və H2Tellur var. Biz bu birləşmələrin qaynama temperaturlarına və ərimə temperaturlarına baxdığımız zaman bunların sudan qat-qat aşağı olduğunu görürük. Lakin molekul kütləsinə görə su onlardan yüngüldür. Yəni, sadə bir məntiq işlədəndə, əgər molekul kütləsi böyüyüksə, ərimə qaynama temperaturları böyük olmalıydı. Amma biz görürük ki, burada tərsinədir. Məsələn, suda ərimə qaynama temperaturları yüksəkdir, amma molekul kütləsi kiçikdir. Və başqa bir təcrübəli məqam oldu ki, su müsbət 4 dərəcə Selsiyus temperaturda özünün maksimum sıxlığını müşahidə etdirir və ondan sonra buza doğru getdikcə də sıxlığı azalır, qaz halına doğru getdikcə də sıxlığı azalır. Yəni, müsbət 4 dərəcə Selsiyusda maksimum sıxlıq 1 qram bölünsün kub santimetr və ya 1 kilogram bölünsün kub desimetr sıxlığa çatır. Və həmçinin qeyd eləyək ki, xüsusi istilik tutumu digər maddələrə nisbətən çox daha yüksəkdir. 4 kilojoul bölünsün qram vurulsun Kelvin. Bu şəkildə böyük bir istilik tutumuna sahibdir. Bütün bunların səbəbi nədir? Bütün bunların səbəbi su molekulları arasında hidrogen rabitəsinin mövcud olmasıdır. Məhz həmin o hidrogen rabitəsinə görə su, məhz gördüyünüz bu 3 aqregat halının belə qeyri-adi keçidini təmin eləyə bilir. Hidrogen rabitəsi haqqında biz danışmışdıq. Kimyəvi rabitə bəhsində əgər unudulubsa, qayıdıb həmin bəhsdən hidrogen rabitəsi haqqında ətraflı məlumat ala bilərsiniz. Kimyəvi xassələrindən danışırıq. İlk öncə burada bir gözəl reaksiya var, elə onu qeyd edək başlayaq. Karbon və suyun reaksiyası CO plus H2 alınır. Biz başlayırıq yuxarı hissədən. Sabit elektrik cərəyanının təsirindən su hidrogenə və oksigenə parçalana bilir, bunu bilirsiniz. Suyun halogenlərlə reaksiyası var, xlorla və florla başqa cür gedir. Bromla baş verən reaksiya xlorla gedən reaksiyaya oxşuyur, bunu da qeyd edək. Yodun su ilə reaksiyası adi şəraitdə getmir, bunu bilirsiniz. Və davam edərək buradan metalların, məsələn dəmirin su ilə reaksiyası var. Hidrogeni qeyd edəndə biz bundan danışmışdıq, dedik ki, hidrogenin qədim alınmış suludur bu. Qələm metallar su ilə reaksiyaya daxil olurlar. Bunu da qeyd eləyək. Qələm metallarının həmçinin oksidləri də su ilə reaksiyaya girə bilir. Bu da qeyd olundu. Halogenlər, xlorun burada su ilə reaksiyasını görürsünüz. Bu təkrar düşüb burada bu reaksiya. Və həmçinin kristal hidratın əmələ gəlməsi mis sulfatla su arasında gedən reaksiyadan mis sulfat kristal hidratı əmələ gəlmiş olur. Və kalsiyumun su ilə reaksiyası var. Kalsiyum hidroksidi əmələ gəlir. Burada SO3-ün su ilə reaksiyası sulfat turşusu. Öncəki iki reaksiya haqqında öncəki videoda danışmışdıq. Biz kükürtdən SO2 aldıq, SO2-dən SO3 aldıq. İndi də SO3-dən sulfat turşusu almış olduq. Bunun haqqında detallı olaraq sulfat turşusu bölməsində, mövzusunda daha doğrusu, məlumat veriləcək. Və florun su ilə reaksiyası var burada. HF plus O2 şəkilində gedir. Suyun elektrik cərəyanının təsirlə parçalanmasını qeyd etmişdik. Burada temperatur da göstərmişik. 2000 dərəcə Selsiyus temperaturdan parçalanır demişik. Və dəmirlə reaksiyası bunu qeyd elədik biz. Reaksiya təkrar düşür. Və burada bizim bir reaksiyamız daha var. Bunlara deyirik hidroliz. Hidroliz, biz bunun haqqında əlavə bir mövzumuz var. Duzların hidrolizi. O mövzu əgər yaddan çıxıbsa qayıdıb baxa bilərsiniz. Və burada da yenə hidroliz göstərmişik. Və hidrolizə misal olaraq biz qeyd eləmişik ki, alüminium xlorid suyun təsirindən hidrolizə uğruyur. Həmçinin metil asitat dediyimiz, yəni asitat turşusunun metil efiri deyək. Həmçinin o da su iştirakında turş mühitdə hidrolizə uğrayacaq və bu da reaksiya tənlikləri burada. Bu ikinci reaksiya haqqında biz danışacaq üzvi kimya kursunda. Üzvi kimya kursunda bunun kimi bir çox reaksiyalar haqqında da məlumat veriləcək. Metanın su iştirakından katalizator istifadə olunmaqla qızdırılmasından CO plus H2 alınır. Bu da suyun başqa bir xassəsi. Həmçinin etilen özü də su ilə reaksiyaya girir və etil spirtini əmələ gətirir. Bu reaksiyada yenə üzvi kimyada öyrəniləcək bir reaksiyada üzvi kimya hissəsində biz bunların detallarını
nəzərdən keçirəcəyik. Və natrium karbonat suyla kristalhidrat əmələ gətirir. Bu da təcrübəli bir şey deyil. Burada gördüyünüz kimi, yəni mis sulfatla suyla reaksiya girib kristalhidrat əmələ gətirirdi. Bu da onun kimi bir reaksiyadır. İndi isə təyini və tətbiqindən danışaq. Suyun təyini ən sadə bir üsul burada nəzərdən keçirilir. Bilirsiniz ki, mis sulfat normalda susuz halda ağ rəngdədir. Əgər o suyla toxunursa kristalhidrat əmələ gətirir. Mis sulfat vurulsun 5 molekul su kristalhidratı və həmin kristalhidrat artıq göy rəngdədir. Burada fikir verirsinizsə, su töküldükcə üzərinə ağ rəngli mis sulfat kristalhidratı artıq göy rəng almağa başlayır. İndi isə suyun tətbiqindən danışırıq. Bu, təbii ki, insan fəaliyyəti nəticəsində tətbiq olunan sudur. Fikir verirsinizsə, bugün biz suyun 70%-ini kənd təsərrüfatında istifadə edirik. 23%-ini sənaye tətbiq edir, müxtəlif sənaye proseslərində. Qalan bütün tətbiq sahələri hamısı bir yerdə 7% təşkil edir. Yəni, bu 7%-in içərisində sizin içdiyiniz su da var, əlinizi yuduğunuz su da və s. Yəni, əsas su istismarçıları sənaye və kənd təsərrüfatçı quruluşlardır. İndi isə danışırıq hidrogen peroksiddən. Hidrogen peroksid budur. Şəkildə gördüyünüz kimi şəffaf, özü mayedir. Satışda olan miqdarı 30%-ə qədər qatlıqda ola bilir. 30% qatlıqda adı perhidrol olur. Perhidrol. Və hidrogen peroksid həmçinin 3% məhlul halında apteklərdə satılır. Yaraların yuyulmasında istifadə olunur. Gücü oksidləşdiricidir, antiseptikdir. Mikrobları, bakteriyaları öldürmək üçün yaralar o məqsədlə yuyulur. Formulu H2O2-dir. Gəlin, biz onun haqqında biraz daha çox məlumat verməyə çalışaq. İlk öncə alınması baryum peroksid sulfat turşusunun iştirakında temperatur aşağıdır. Bilirsiniz, 0 dərəcəyə yaxın. Və bu zaman baryum sulfat bir də hidrogen peroksid əmələ gəlir. Həmçinin eyni prosesi natrium peroksidindən də aparmaq olar və buradan da natrium sulfat bir də hidrogen peroksid əmələ gələcək. Kimyəvi xassələri qeyd edək ki, hidrogen peroksid davamsızdır. Ona görə də o qaranlıq yerdə saxlanılır. Siz fikir verirsiniz, görərsiniz ki, hidrogen peroksid ampulaları adətən tünd rəngdə olur. Bu da onu işığın təsirindən qorumaq üçün belə edirlər. Və burada qeyd olunmalıdır ki, hidrogen peroksid parçalandığı zaman su və atomar oksigen əmələ gətirir. Atomar oksigen hidrogen peroksidin əsas işini yerinə yetirir. Məsələn, bu atomar oksigen bizə heç də uzaq bir mövzu deyil. Biz bunu halogenlərdə qeyd edirdik. Dedik ki, xlorlu suyun aktiv komponenti hipoxlorit turşusuydu və hipoxlorit turşusu parçalanaraq atomar oksigen əmələ gətirirdi. Bu da eyni məsələdir. Yenə də burada atomar oksigen əmələ gəlir və həmin atomar oksigen bütün oksidləşdirici xüsusiyyəti özü aparır. Yəni, istər burada biz ləkələrin ağardılmasından danışa bilərik, istər bakteriyaların xarici qılafının oksidləşdirilməsindən danışa bilərik, yəni onların məhv olmasından, bütün bunların hamısını təşkil edən məhz atomar oksigendir. Və kalium yodid ilə hidrogen peroksidin belə bir reaksiyası var. Yod əmələ gəlir və kalium hidroksid ayrılır. Və quruşun sulfidlə, gördüyünüz kimi, hidrogen peroksidin reaksiyasından quruşun sulfat və su əmələ gəlir. Bir də xlorla hidrogen peroksidin reaksiyası var. H-xlor plus oksigen. Və bununla da biz mövzumuzu burada bitiririk. Növbəti video çaxlarda görüşənə qədər hələlik.